Müasir incəsənət məkanı Yarat, Baxelin baş sponsorluğu ilə təqdim edir. Noyabrın 6-sından 11-inədək möhtəşəm MAP festivalı. Musiqi, incəsənət və performans. Dünyanın ən məşhur teatr kollektivləri Bakı səhnəsinə toplaşır. Rusiya, İtaliya, İsveçrə, Böyük Britaniya, Danimarka, İran, Yaponiya və digər ölkələrin mahir truppalarının unudulmaz çıxışları sizin alqışlarınızı gözləyir. Müasir teatrın bütün palitrası, kukla tamaşaları və akrobatik şov, eksperimental dram və modern rəqs, klounada və fiziki teatr sərhədsiz teatr festivalında. Həyatla səhnə arasındakı bütün sərhədlər silinəcək.